Dünya əvvəlki kimi səsli küylü yer deyil. Hər hansı bir səs ölümə səbəb ola bilər. 5 nəfərlik ailə üzvü bu qaydalara riayət edərək sağ qalmalıdır. Əks halda sonu ölüm ola bilər. Bir-birləri ilə səsli şəkildə ünsiyyət qura bilməzlər. Bir-birləri ilə işarət dili vasitəsilə ünsiyyət qururlar. Filmin mövzusu budur. Filmin mövzusuna çox toxunsam, özüm də bilmədən spoiler verə bilərəm. Sizə filmin maraqlı faktları haqqında bir neçə paylaşım etmək istəyirəm. Filmdə ən çox təsirləndiyim səhnə yeni doğulmuş körpənin səs çıxartmasın deyə gizlədildiyi qutu idi. Çəkiliş heyəti buna nə qədər tərəddüd etsə də, körpənin gerçək həyatdakı valideynləri buna razılıq verib. John Krasinski, Tom Clancy, Jack Ryan serialına görə filmdən imtina etmişdi. Amma senaristlər filmin mövzusunu ona göndərdikdən sonra razılıq əldə edilmişdi. Filmin rejissoru eyni zamanda John Krasinski'nin özüdür. Birlikdə rol aldığı bu filmdə Emily Blunt'la gerçək həyatda da evlidirlər. Aktyorun filmə rejissorluq etməsinin əsas səbəbkarlarından biri də həyat yoldaşı Emily Blunt'dır. Xüsusi olaraq filmi üçün hazırlanan günəbaxan sahəsini ərsəyə gətirmək üçün 25 tona yaxın qarğıdalı yerli fermerlər tərəfindən əkilib becərilib. Filmin çəkimləri 36 gün davam edib. Aktrisa Millicent Simmons gerçək həyatda da eşitmə qüsurlu biridir. Aktyorların bir-birini işarət dili vasitəsilə başa düşməsi üçün filmin setinə xüsusi olaraq İşarət Dili Universitetindən müəllim gətirilib. Film Paramount Pictures-a təqdim edildikdə yalnız bir dialogdan ibarət idi. Ümumilikdə film 25 dialogdan ibarətdir. Emily Blunt'ın vanna otağında gizləndiyi səhnə bir çəkimə bitib. Filmin ilk dəqiqəsindən 38 dəqiqəsinə qədər heç bir dialogdan istifadə edilməyib. Hadisələr səssiz-səmirsiz davam edir. Filmi çalışın daha səssiz-səmirsiz bir vaxtda izləyin. Əks halda bu film sizə maraqsız ola bilər. Filmə verdiyim qiymət 10 üzərindən 8-dir. Son zamanlarda çəkilmiş ən maraqlı science fiction, qorxu, fantastika dolu bir filmdir. 90 dəqiqəlik bu möhtəşəm filmi mütləq izləməlisiniz və ya izləmişsinizsə fikirlərinizi mənimlə paylaşmağı unutmayın. Sağ olun.